Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiya vel mürselin vel akıbetu lil muttakin vel avvana illa la zalimin Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dersimiz bir hədisin şərhi üzrə olacaq. Deməli, biz bu dərsdən başlayaraq müəyyən dərslərimizdə, yəni ara sıra hədislərin şərhləri və ya ayələrin təfsirlərini götürəcək. Ki, bu da düşünürəm ki, faydalıdır. Ki, hədisləri anlamaqda, həmçinin ayələri anlamaqda, əlbəttə ki, başa düşməkdə mühim bir məsələdir. Bugün götürəcəyimiz hədis, belə demək mümkünsə, İslamın iqtidaisinə aid olan bir məsələdir. Bu da bunu yəni İslamı alə xəmsin, yəni İslamın 5 sütun üzərində bina edilməsi hədisidir. 5 dirək, 5 sütun üzərində bina edilmiş olması hədisidir ki, bu belə deyək də, İslamın qavaid, qaydalarından, əsaslarını ifadə edən hədislərdən biridir. Və bəlkə də birincisidir. Hədis, deməli, rəvayət olunur İmam Əl-Buxarı və Müslümin səhih kitablarında. Əbdirrahman, Abdillah ibn Ömər ibn Xattab radiyallahu anhümə qalə, səmiyyətü Rasulullah sallallahu səlləm yəqul, bunu yəli İslamu alə xəmsin, şəhədəti ən lə iləhə illallah və ənnə Muhammedən Rasulullah və iqam-i sələti və itəyi zəkəti və ləhəcci və səvmin ramadan. Əbu Abdurrahman, Abdullah ibn Ömər ibn Xattabdan, Allah ərikisinə razı olsun, rəvayət edilmişdir ki, demişdir ki, eşitdim ki, Allah Rəsulu deyir ki, İslam, yəni İslam dini, İslam yəni 5 dirək, 5 şey üzərində bina edilmişdir. Yəni İslamın, İslam dinini diri saxlayan elə bu 5 dirəkdir, əsasdır, rükündür. Və sonra qeyd edərək dedi ki, davam etdi sözünə ki, Allahdan başqa ibadətə layiq olan bir məbudun olmamasına şəhadət etmək və Muhammed sallallahu aleyhi ve sellemin də onun rəsulu, elçisi olmasına şahidlik etmək, namaz qılmaq, zəkat vermək, həccə getmək və Ramazan orucunu tutmaqdır. Ki bu 5 dənə ibadət elə İslamın əsaslarını, rükünlərini belə deyə ifadə edir. Dediyim kimi bu hədis İmam Əl-Buxari və Müslümin səhih kitabında rəvayət etdikləri hədisdir. Və bu hədisin ravisi Abdullah ibn Ömər ibn Xattab radiyallahu anhumə Allah ərikisinə razı olsun. Sahabədir, Ömər ibn Xattabın oğludur və çox hədis rəvayət edənlərdən həmçinin çox yəni Allah Rəsulunun sünnəsinə sıx tabi olanlardan biri idi və o deməli hicrətin 73-cü ilində 87 yaşında vəfat etmişdir. Allah ona rəhmət etsin. Və bu hədisin məqamı ucadır İslam ümməti arasında İslamın qaydalarından və ya əsaslarından sayıla bilən bir hədisdir. Bu səbəbdən də məqamı, şanı ucadır, yüksəkdir. Necə ki, İmam Ən-Nəvəvi, İmam Müslümin səhih kitabına yazdığı şərhdə 1-ci cil 160-cı səhifədə 16-cı hədisin şərhində qeyd edir, deyir ki, Həzəl hədisu əslu əzimun fi mənzil fi mərifəti din və aleyhi itimadihi və qad cəmə
cumiye erkanuhu fi lefsi fi lefsin belihin veciz. Bu hadis dini bilmekte, dini tanımakta esli ezemetli olan bir hadistir. Esli ezemetli olan bir hadistir ve ona itimat edilmesi gereken bir hadistir. Hansı ki orada, yani bu hadiste baliğ, yani kıssa, az sözlerle, kıssa, müxtəsər sözler ile büyük mənalar ifade eden demeli İslam'ın bütün rükünleri bu hadiste beyan edilmiştir. İmam Ennevevi bunu deyir, mənbəsini bir de deyirəm, İmam Müslim'in Sahih kitabına yazdığı şərhdə 1. cild 160. sayfada bunu qeyd etmişdir. Həmçinin İbn Rəcəb, Hənbəli məzhəbi ulamalarından İbn Rəcəb bu hadis barədə bəyan edərkən demişdir ki, Qala İbn Rəcəb rahimahullah və məqsudu təmsilil İslami bi bunyan və dəayimul bunyan həzihi xəmsə فَلَا يَسْبُتُ الْبُنْيَانْ بِدُونِهَا وَبَقِيَّةُ خِسَارُ الْإِسْلَامِ كَتَتِمَّتُ الْبُنْيَانِ Qısa qısa tərcümə eləməyə çalışacağım inşallah. İbn Rəcəb Rahim Allah görün nə deyir? Deyir ki, burada misal olaraq, İslamın misalı olaraq binanın qeyd olunması, yəni olunmasından məqsəd, yəni onun 5 direk, yani 5 sütun üzerinde kalıcı olmasıdır. Yani bina ne cür kalır? Eğer onu böyle deyir, saxlayan, tavanını, divarlarını saxlayan ve birbiriyle alaqalı olan direkler veya divarlar vardır. Elə ki, o divar veya o sütunlar həmin binanı saxlayır. Və deyir, onlarsız bina sabit olmaz. Yani bina ne olar? Dağlar, uçar, uçular. Böyle. Onları saxlayan, yani binanı salamat tutan, yani bunu deməkdə Allah Resulunun məqsədi nədir? Yani İslamı diri tutan bir şəxsin üzərində. Yani bir şəxs üçün, yani bir şəxsdə, yani İslamın veya müsəlmanlığın əlamətləri olaraq bu beş şeyin olması onun İslam evinin kamil olmasına, tamam olmasına, xaraba olmamasına, qalıcı olmasına səbəb olar. Nə cür nə ki, bir bina, o divarlar elə, və sütunlar onu saxlayır, uçmağa, dağılmağa imkan vermir, elə bu da eləncənədir. Bu da eləncənədir ki, yəni insan, müsəlman, bu hədisdə qeyd olunan əməllərə əməl etdikcə, davamlı olaraq əməl etdikcə onun İslamı diri qalır. Onun İslam evi diri qalır. Və sonra nə deyir? Və başqa, İslamın deyir, başqa əməlləri də, xislətləri də. Bu binanı tamamlayıcı olaraq, tamamlayıcı kimidir? Tamamlayıcı rolündə çıxış edir. Yəni, Allahı zikir etmək, ve başka emeller, çünkü İslam yalnız 5 tane emel değil, 5 tane emelle yani kurtarmır, bitmir. Başka emellerde, başka emellerde bu 5 tane şeyi tamamlayıcı olarak, tamamlayıcı kimi yani çıkış eder. Ve sonra ne diyor? Feyda fuqida minha şeyun naqisel bunyan. Deyir, ondan bir şey dağılsa, yani bir divarı uçsa veya bir sütun uçsa, dağılsa, onun kalması, binanın demeli kamil olması, böyle möhkəm olması biter, yani naqisləşər. Yani onun her an uçması mümkündür. Yani bir evin dağılması mümkündür. Ona göre de bir insan eğer istəyirsə ki İslamı diri olsun, İslamı bütöv olsun, kamil olsun, tam olsun, o bu hədisdə qeyd olunan əməlləri icra etməsi və
əməl etməsi gerekir ki, onun binası qalıcı, salamat olsun. Və bundan sonra İbn Rəcəb sözünə davam edərək deyir ki, və huvə qayimun lə yantaqid bi naqdi zəlik. Və bu zaman, əməl edildiyi zaman o qayim olur, yəni qalıcı olur, durucu olur və dağılmaqdan qurtulur. Dağılmaq təhlükəsindən belə deyək, qurtulur. Bi xilafi naqdi həzihi dəəyimi xəmsə. Yəni, bu 5 dənə şey, amma əməl edilmədiyi zaman, davamlı olaraq əməl edilmədiyi zaman o bina artıq sarsıla bilər, dağıla bilər, uçurula bilər və s. Və sonra nə deyir? Fə innəli İsləmə yazulu bi fəqdiyə cəmiyyən bi qeyri işgər. Deyir, şübhəsiz ki, İslam, yəni bir şəxsdə İslam pozulmuş olar, tərk edilmiş olar, əgər bu hədisdə qeyd olunan 5 əməl tərk olunmuş olarsa, bu 5 əməl tərk edildiyi zaman, o zaman o adamın İslam üzrə olması işgali olar, işgal, müşkülü olmuş olar, müşkülə girmiş olar. Və kədəlikə yazulu bi fəqdi şəhadətin. Necə ki, həmsinin 2 şəhadətin, yəni lə iləh illallah və Muhammedən Rasulullah şəhadətinin pozulması ilə o, yəni İslam dini dağılmış olur, belə bir binanın uçmasına bənzədilərək. Nə olur? Dağılmış olur. İbn Rəcəb rahimehullah bunu deyir Cəmiyyül Ulum vəl Hikam adlı kitabda 1-ci cild 88-ci səhifədə bunu qeyd edir. Bundan sonra İbn Həcər Əl-Heytəmi Fəthul Mubin li Şərhi Ərbəyin İmam Ən-Nəvəvinin Ərbəyin adlı kitabına yazdığı şərhdə Əl-Heytəmi və ya Heysəmi belə də deyilir. Bu hədis barədə qeyd edərkən deyir ki, Huvə hədisun azimun əhədu qavaidul İsləm və cəvamiyuli əhkəm idə fihi mərifətud din və mə yu'təməd aleyhi və mücməvu ərkənuhu və kulluhə mənsusun aleyhə fil Qur'an və huvə daxilu dimnəl hədisi Cibril. İbn Həcər Əl-Heysəmi rahiməhullah deyir ki, bu əzəmətli bir hədisdir və İslamın qaydalarından biridir və əhkamların toplusudur. Yəni, əsas əhkamlar, İslamın əsas əhkamları bu hədisdə toplanmışdır, cəm edilmişdir. Və əgər bununla din tanınmış olur, bilinmiş olur, yəni burada qeyd olunanlarla və hansı ki ona etimad edilməsi gərəkir. Yəni, dindən olması etimad edilən əməllər bunda qeyd olunur və hansı ki ərkanları burada toplanmışdır. Yəni, bu 5 dənə qeyd olunan əməllər, bunlar hamısı nədir? İslamın ərkanlarıdır. Və bunların hamısı Qur'an ilə, naslar ilə sabitdir, mövcuddur. Və bu, Cəbrail əleyhissalam barədə, Cəbrailin hədisində qeyd olunan hədisdə də mövcuddur. Yəni, hədisin daxilində də mövcuddur. Yəni, orada da bu bəyan edilmişdir. Hansı, yəni, orada da hansı ki, Cəbrail əleyhissalam, Cəbrailin hədisi deyilən hədis hansıdır? O hədis ki, hansı ki, Cəbrail əleyhissalam gəlir Muhammed sallallahu aleyhi ve selləmə, Peyğəmbərin yanına və deyir ki, məşhur hədisdir, bəllidir. İslam nədir? İman nədir? İhsan nədir? Və s. Başqa bəzi suallar verir və Allah Rəsulu da onu cavablandırır. İbn Həcər Əl-Heytəmi bunu deyir, Fəthul Mubin li Şərhi Ərbəyin adlı kitabında 82-ci səhifədə bu hədisi qeyd edir. Və bundan sonra Əl-Cürdani həmsinin İmam Ən-Nəvəvinin Ərbəyin adlı kitabına yazdığı şərhdə Əl-Cəvahirul-Uluviyyə Şərhu Ərbəyinən-Nəvəviyyə adlı kitabda 58-ci səhifədə bu hədis barədə qeyd edərkən deyir ki, İnnə həzəl hədisu
hadisun azimun kad iştumile ala erkanil islam fahuva min kavaydu dinil azim. Deyir, şüphesiz ki bu hadis əzəmətli bir hadistir ki, hansı ki onda, yəni bu hadistə İslamın erkanları toplanmışdır. Və bu əzəmətli dinin əzəmətli qaydalarındandır. El-Cürdani, El-Cavahirul-Lulubiyyə, Şərhu Ərbəyin Nəvəviyyə adlı kitabda 58-ci səhifədə bu hədisi, bu sözləri deyərək bu hədisin hansı bir məqama malik olduğunu bəyan edir. Və bu hədisdə nə deyilir? Bu hədisdə İslamın əsasları, rükünləri qeyd olunur. Bunlar hansıdır? 1. Kəlmə-i şəhadət, 2. Namaz, 3. Zəkat vermək, namaz qılmaq, zəkat vermək, 4. Həccə getmək, 5. Oruc tutmaq, yəni Ramazan orucunu tutmaq. Bax, bu 5 dənə rükün, 5 dənə ərkan İslamın əsas rükünlərindəndir və ya rükünüdür. Ki, bu hədisdə nə deyir? Hədisdə Allah Rəsulü sallallahu aleyhi ve sellem deyir ki, İslam 5 dirək üzərində bina edilmişdir. Yəni, Allah Rəsulunun dediyimiz kimi, alimlərin də dediyi kimi, binaya bənzətməsi, binanın qalıcı olması istənməsi, məqlub olması səbəbindəndir. Biz, yəni, biz istəyirik ki, binalar salamat olsun, qalıcı olsun, dağılmış olmasın. Buna nail olmaq üçün elə onun özülünün, divarlarının, sütunlarının salamat olması, möhkəm olması gərəkir. Buna da nail olmaq üçün, yəni bir insanın dininin əsasının möhkəm olmasını təmin etməkdən ötürü onun İslamının, onun bu hədisdə qeyd olunan əməlləri icra etməsi və əməl etməsi gərəkir ki, həmin bina salamat olsun. Yəni, onun dini, İslam dini olaraq salamat olsun və dağılmasın. Bax, əsas hədəf budur. Yəni, bu hədisin ləfsi, deyilişi, özündə ifadə etdiyi məna məhz bunu ifadə edir. Məqam, yəni məsələ budur ki, yəni Allah Rəsulu istəyir ki, insanlar düşünsünlər ki, bir binanın salamat qalması üçün onun divarlarının, sütunlarının möhkəm olması gərəkir. İslam dininin də salamat olması üçün bu əməllərin edilməsi gərəkir ki, o insanın İslamının qalıcı, tam, bütöv olmasını təşkil etsin. Bax, müxtəsər bu qədər. Əlbəttə, bu hədis barədə çox danışmaq olar. Saatlarla danışsaq bitməz bunun faydaları və s. Bununla kifayətlənirəm. Müxtəsər bu qədər. Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.